COP29-un açılış mərasimi keçirilib. COP28-in prezidenti Sultan Əhməd Əl-Cabir səlahiyyətlərini Muxtar Babayevə ötürüb. Bununla da sədrliyi Azərbaycana təhvil verilib. COP29-un Azərbaycanda növbəti uğurunu qazanacağından əmin olduğunu deyən COP28-in prezidenti Sultan Əhməd Əl-Cabir əlavə edib ki, əməllərimiz sözlərimizdən güclü olmalıdır və əməlimizlə özümüzü göstərməliyik. Azərbaycanın dediyi və şüara çevirdiyi kimi Yaşıl Dünya naminə həmrəy olaq. Əməkdaşlıq və tərəfdaşlıq edək. Mərasimdə çıxış edən Muxtar Babayev isə qeyd edib ki, COP29 hər kəs üçün bir fürsətdir və bu fürsəti əldən vermək olmaz. Cənubi Qafqaz regionu böyük çağırışlarla üz-üzədir. Mesajımız budur ki, Azərbaycan körpü rolunu oynaya bilər. Burada müxtəlif icmaların nümayəndələri toplaşıb. Unutmamalıyıq ki, ortaq dünyamız var. Biz heç vaxt qarşılığı əməkdaşlığımızın gətirəcəyi faydaları unutmamalıyıq. Bu mübarizədə yaddan çıxarmamalıyıq ki, hər bir fəaliyyət vacibdir. Xilas etdiyimiz hər bir həyat bizim qələbəmizdir. Hər kəs izləyir və hər kəs gözləyir. Afrika, Asiya, Avropa, Şimali Cənubi Amerika, Karib adaları gözləyir ki, biz bu liderliyi sərgiləyək. Bizim gözləməyə vaxtımız yoxdur.